Bağışlarsınız, mən sevincidən yerimdə duramıram. Hadi maşallah, sonunda haq haqlıya çatdı, haq haqlıya verildi. Yaşasın traktorumuz, yaşasın məzlum Güney Azərbaycanımız, yaşasın onun şərəfli və qeyrətli milləti. Yaşasın traktoru yalqız bırakmayan yiğitlərimiz. Yiğidin oğlanı qızı olmaz. Yiğit yiğitdir. Var olasınız, yaşayasınız. Təbrik deyirəm, mübarək olsun, kutlu olsun, mutlu olsun. İnşallah ki, gün o gün olsun ki, millətimiz özünə və özlüyünə hakim olsun, öz dövlətini qursun və qəhrəman Təbrizimizdə, Güney Azərbaycanın baş kəndində və belə bir bayramları, törənləri kutlasın. Hər halda var olsun traktor, yaşasın traktor, yaşasın traktorcular, yaşasın traktoru sevənlər, yaşasın traktoru yalqız bırakmayanlar, yaşasın o disable yani kolunda, elinde, ayağında problemi olan yiğitlərimiz var idi. Sürünə gəlirdi traktor müsabiqələrinə ki, traktoru yalqız bırakmasın. Yaşasın onlar, yaşasın onların ataları və anaları. Yaxın gələcək bizimkidir. Yaxın gələcək Güney Azərbaycanınkidir. Yaxın gələcək Güney Azərbaycan Türk millətinindir. Çox yaxında istiqlaliyyətimizi, hürriyyətimizi, özgürlüyümüzü, bağımsızlığımızın bayramını tutacaq, kutlayacaq. Yaşayasınız, var olasınız, yaxın gələcək bizimkidir. Yaxın gələcək bizimkidir. Güney Azərbaycanındır. Güney Azərbaycanın qəhrəman və şərəfli Türk millətinindir. Var olasınız, Allahın əmanında olasınız.